Losing time, I'm fading fast. I just wanna make it last. Try to let go of the past. I close my eyes, embrace the blast. Sleepless nights and headache stack. Restlessness to hell and back. What's my purpose? What do I grab? A slippery surface, a heart attack. And sometimes you just gotta believe there's something that'll give you relief. There's something that'll have what you need. What you need. We're broken, it's tragic. We're not all elastic. But maybe there's magic. Believe you could have it. And I know of sadness. The anxious and panic. The infinite vastness of all that is blackness. Ancaq vaxt tapa bilmişəm video çəkməyə. Orada balaca it də var. Baxırsınız. Nə verdin ki, hamısı düşdü yerə? O kimindir ki? Didim. Onu da yemiştim ben. Harabik. Oo, kırıldı. Əslində yayda bura o qədər gözəl olur. Hər yer yaşıllıq, nar ağacı, armud ağacı və s. Amma indi əlbəttə qış olduğu üçün. Əslində mart yaz sayılır da. Nəysə ki, qış olduğu və soyuq olduğu üçün biraz lüt görünür. Amma əslində yayda çox, çox möhtəşəm olur. Mənim uşaqlığım burada keçirdi, yəni biləsiniz. Burada oynayırdım, bu uşağın oynadığı kimi mən də baxdım ki. Qırılmır görən bu? Yox, ona kimi çıxırdı. Burada suyu haradan bəs istifadə edirsiniz? Hə? Ney? Su. Yolda. Harada? Xorda. Xorda orada. Aha, o tərəfdədir. Çəkin, haq.
gel. Gel, beş de olmaz, gel. Gel. İnci. Nasıl temiz adamız bugün böyle? İnci, gel gide yatak. Hayır. Niye hayır? Ha? İnci, gide yatak. Hayır. Gel, gel. Hayır. Gel. Hayır. Hamısı nar ağacıdır az, hə? Hə, bunlar hamısı nar ağacıdır. Bəzilərində var alça, o sarı balaca alçalar olur. Hə. Var. Və armud ağacları var. Rəhmətli babamın ərazisidir, torpağıdır. Evi burada. Amma ağaclar bax fikir verir, çol kimidirlər. Məsələn bizdə dağ yerində ağaclar belə olmur da. Bildiyin yekə köklü köməcli ağaclar olur. Valla bayaq da zəhərlidir. Bilmirəm nə dərəcədə düzgün eləm. Qoşun bunlar nar ağaclar. Nar ağacın kolda belə olur, belə çox. Amma fikir vermişəm, burada heç belə yekə ağac olmur da. Bax fikir ver, hamısı aşağısı belə enləni belə bil. Torpağı yəni aşağısına gedib çatmır, boya verə bilmir də, yana verir. Hı. Torpağınla ala qəlbini. İndi bunlar yayda yaşıllıq olur, bir də buranı yayda çəkmək lazımdır. Hə. Bu yay gəldi də, bu ay nədir ki, mart. Mən hələ qış kimi qəbul eləyirəm. Yox, bu qədər şey qalmır, düzələcək 5-10 günə. Burada əvvəl sənin babanın evi olub, hə? Hə, babamın evi olub. Onun yerinə bunu tikiblər. Sonra burada tikib daim olmuş orada. Buranı da heyvanlar üçün yuva düzəlmişlər. O da incidir, əylənir. Şir zooparkdan qaçdı ol bu. Karantin boyu evdə, indi rayonda. Əslində belə danışıram, yəni mən özüm də bütün yayı uşaqlığımda rayona gedib böyüyən adamım, dağda, at belində. Amma yəni aran zonasında demək olar heç olmadığım üçün mənə maraqlı gəldi buralar. Aha, qışlaq yatağı. Bura necə kök eləyiblər? Qubadlı rayonundan. Bura kök gəlirmiş. Mal, heyvan gətirirlərmiş. Bura qışlaq yatağı kimi. Yayda məsələn dağ yerlərindən köçürlərmiş, kök eləyirlərmiş bura qışda. Qışda burada tam o malın qoyunu saxlayırmış, bitər yaşayırmış da burada. Qubadlıdan köklər olub burada kəndə. Bunun təməli Qubadlı rayonundan gələn insanlardır. Sırf Qəzyanlı yoxdur burada. Qəzyana gəldilər Qubadlı rayonundan köçürlər bura. 3-4 ev olub belə. Yavaş yavaş. Artıq indi Qəzyan, bəlkə də deyim ki, Azərbaycanda ən böyük kəslərdən biridir. 32 dəngəsi var. Dəngə də bu sən nədir? İlə Bakıda məhlələr yoxdur məhlələr. Burada 32 dəngə var. Məsələn, Bilahanı dəngəsi var, zərbəsi var, topçu var. Yaxşı kitab çıxarsınlar, burada yaxşı kitab yazıblar. Babamın adı var kitabda. Kolya Aqbalı. Kolya? Hamının ləqəbi ilə kitabda kitab ediblər. Buranın içməli suyudur. Bu körpünü də özüm yəni inşa eləmişəm. Şəxsən uşaqlar üçün. Hoppa.
Yatır sen İnci. Yum gözünü yat. Gel buradan fırça. Vay. Büyük de maksan var anne. Bir tane toyuk da var anne. Bir tane toyuk var. Yaz. Yaz. Ben de onu buna bakacağım balıkla. Buna bakacağım anne. Balık? Balık. Gel bak. Ha, içindedir. Gezir. Gezmir, ölüp diyorsun. Ölüp. Yox, ölməyiblər, tərpənirlər. Nəysə, gedə biz dişimizi yuyaq. Güya Gəncəyə gedəndə video çəkmişdim ki, Gəncəyə gedirik, oranı çəkəcəkdim. O qədər yorğun idim, o qədər az idim. Həqiqətən çox yorğun idim. Heç nə çəkə bilmədim. Nəysə, kimdir geri qayıdırıq. Gəlmişik, qəşək görün qırağında çay çək. Sonra da gedək. Azər də hər zamanki kimi ikinci həyat yoldaşını silib təmizləməklə məşğuldur. Nə qəşəng suyunu göl yaradıblar. O gün arx deyirdin, bu arxın suyu deməli yəni. Hə, şeydə sizin ev tərəfdə olan. Düşürəm. Hello. Əslində 2 gündür gəlmişəm rayondan, amma video sonluğunu gətirə bilmirdim etcür. Çünki o qədər yorğun idim. Dəhşət yorğun idim. Nəysə ki, ən sonda bugün videonu editləyəcəm. Ona görə video sonluğunu gətirmək istədim. Bir də bir şey demək istəyirəm. Mən Gəncəyə gedirəm dedim, amma Gəncədə heç video çəkmədim. Deyəsən, kameramı dəyişməliyəm ya da balaca bir kamera almalıyam. Çünki böyük kamerayla heç cür alınmır istədiyin yerdə vloglamaq. Bu haqda düşünəcəm. Nəysə. Hələlik.